Salam dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. VES Akademi Tarix üzrə təlimçi Gülnar Mirzəyeva. Bugünkü izahımız burjuwa islahatlar haqqındadır, hansı ki Çar 2. Aleksandr tərəfindən 19-cu əsrin ikinci yarısında Şimali Azərbaycanda tətbiq olunub. Burjuwa islahatlarının keçirilmə səbəblərinə baxaq. Bunu Rusiyanın Krım müharibəsindəki məğlubiyyəti göstərdi. 1853-56-cı ildə baş vermiş bu müharibədə Rusiyanın aparıcı dövlətlərdən geri qaldığını görürük. Həm də sosial ziddiyyətlərin kəskinləşməsini görürsünüz. Çar bütün bunları aradan qaldırmaq üçün burjuwa islahatları keçirməyi qarşısına məqsəd qoyur. Burjuwa islahatların keçirilməsindəki məqsədləri bir-bir sayıram. Rusiyanı aqrar ölkədən sənaye ölkəsinə çevirmək, sosial partlayışın qarşısını almaq, təbii ki, burada feodal zadəgan təbəqəsinin əlində cəmləşib hakimiyyət, yəni aqrar ölkədə feodal aslı münasibətlər hökm sürür və feodal tərkibli cəmiyyətini burjuwa cəmiyyəti ilə əvəz etmək. Bununla da iqtisadiyyatın inkişafını təmin etmək istəyirdi. Sırf şəhər islahatına baxırıq. 1878-ci ildə bu islahatı keçirməyə məcbur edən səbəb nə idi? Şəhər əhalisinin ictimai-siyasi həyatda fəal iştirak etmək tələbi var idi. Yəni artıq şəhər əhalisi içərisində xüsusi çəkisi artmış sənayeçilərin, tacirlərin, bütün bunlar şəhərlərin ictimai-siyasi həyatında fəal iştirak etmək istəyirlər. Bu tələbləri irəli sürürlər. 1870-ci ildə Rusiyada şəhər özünün idarəsi haqqında əsasnamə Azərbaycanda xeyli gec, məsələn 1878-ci ildə daha məhdud formada Bakıda tətbiq olunur, düzdür daha sonra bir qədər sonra İrəvanda da tətbiq olunur, bunu da yadda saxlayın. Bir vacib məsələni qeyd edəcəm. İslahata qədər şəhərlərin idarə olunması polis idarələrinin əlində cəmləşmişdi. Bunu diqqətlə qeyd edin. Seçkilərdə 25 yaşına çatmış, müəyyən əmlaka sahib, yəni yaş senzi, əmlak senzi, vergi ödəyən şəxslər iştirak edə bilər. Yalnız 50% müsəlman ola bilər, qadınlar gedə bilməz. Dumanın icra edici orqanı, şəhər idarəsinin başçısı yalnız ruslardan. Bunlar məhdudiyyətlərdir. Başçını şəhər idarəsi seçsə də, Daxili İşlər Naziri təsdiq edir və idarənin tərkibi qubernator tərəfindən təsdiq olunmalı idi. Şəhər islahatının mütərəqqi cəhətinə baxaq. Yerli əhaliyə seçmək və seçilmə hüququ verilir. Bundan başqa, Azərbaycanda yeni sosial-iqtisadi münasibətlərin yaranması, kapitalist sənayesinin inkişafına təkan verildi. Kapitalist cəmiyyətinə xas olan sosial təbəqələr hansılardır? Fəhlə, milli burjuaziya, bunlar formalaşır. Azərbaycanda 19-cu əsrin ikinci yarısında Avropa təhsilli yeni ziyalı nəsli meydana gəldi. Bu ziyalılar da xalqın maariflənməsində, bildiyiniz kimi, milli şuurun formalaşmasında mühüm rol oynayırdılar. Hansı ki, milli azadlıq hərəkatının önündə gedərək başda Əlimərdan bəy Topçubaşov olmaqla xalqın müstəqil dövlətçiliyin yaradılmasına səfərbər etdilər həmən ziyalılar. İdarəçilik işlərindən kənar edilmiş yerli əhaliyə seçilmə hüququ verildi. Məsələn, Hacı Zeynalabdin Tağıyev, Musa Nağıyev, Həsən bəy Zərdabi bir neçə dəfə şəhər dumasına üzv seçilib iştirak ediblər fəal.